Lotu Bəxtiyarın etibar və etimadını qazanan insanlardan biri əslən Sabirabad rayonundan olan Hikmət Muxtarov idi. O, 1956-cı il noyabrın 3-də Sabirabadın Kürkənd kəndində anadan olub. 1974-cü ildə Xalq Təsərrüfatı İnstitutunda təhsil alarkən Bakı Şəhər Prokurorluğunun müstəntiqinin oğlu ilə dalaşıb və ilk məhkumluğunu yaşayıb. 3 il azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. Cəzasını Bakıda 5 saylı İslah Əmək koloniyasında və Xələc düşərgəsində çəkib. 81-ci ildə yenidən həbs olunub, 7 il müddətinə azadlıqdan məhrum edilib. Rostovdan böyük qardaş ləqəbi ilə Novoçerkas qapalı türməsinə göndərilib. Leningrad və Varkuta zonlarında cəza çəkib. İttifaqda və sonralar da sayılıb seçilən vorlardan olub. 1997-ci ildə Bakıda həbs olunub və 2 gündən sonra azadlığa buraxılıb. 2001-ci ildə Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinin əməkdaşları tərəfindən Sabayıl rayonu ərazisində fəaliyyət göstərən barda saxlanılıb və üzərindən heroin aşkar edilib. 2001-ci ildə Hikmət Muxtarov tutulandan sonra Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən Lotu Cahangir, Naxçıvanlı Kərəmət, Vor Mübariz ləqəbli şəxslər həbs olunurlar. Həmin il aprel ayının 30-da Bakının Füzuli küçəsində naməlum şəxs tapancadan açdığı atəşlərlə Nardaranlı Gülağa və Yaşa Piterski kimi tanınan avtoritetləri güllələyir. Lotu Bəxtiyarın yaxın silahdaşı Lotu Cahangir idi. 2001-ci ildə Cahangir Cahangirovun oğlu Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Bundan 5 gün sonra, iyulun 12-sində Cahangir özü polisə gələrək təslim olub. Bakı Şəhər Prokurorluğu tərəfindən aparılan istintaq zamanı müəyyən olunub ki, onun barəsində olan cinayət epizodları 1991-2000-ci illəri əhatə eləyir. İttiham haqqına əsasən Cahangirov mütəşəkkil banda yaradıb, onun üzlərini silahlarla təciz etməklə çoxsaylı qətil və basqınlar təşkil edib. Hətta zərər çəkənlərin arasında Bakı şəhərinin sabiq prokurorunun qaynatası da olub. Onun evinə silahlı basqın olunub.